Ədalət hələ öz yerini tapmayıb, çünki mənim haqqımda hələ də hökm var və o qüvvədədir və mən ədalətin tam bərpasına çalışacağam, çünki mən cinayət törətməmişəm, nəinki mən cinayət törətməmişəm, ümumiyyətlə cinayət baş verməyib və mən baş verməmiş cinayətdən cinayətə görə günahkar sayılaraq həmin ehtimalla həbsdə yatmalı olmuşam 1 il yarım və mən o 1 il yarım həyatımdan uğurlanan ömrün hesabını sormaq niyyətindəyəm. Bundan əlavə də mən tam ədalətin tam bərpasına çalışacağam, tam bəraət təmin olunmasını çalışacağım. Avropa Məhkəməsinin qərarı var İlqar Məmmədovun azadlığa çıxması üçün, amma təəssüf ki, o öz icrasını tapmır və Azərbaycan hökumətinin bu ağılsız addımlarından biridir. Necə ki, mənim həbsim ağılsız addım idi. Mənim həbsim Azərbaycan hökumətinə heç nə qazandırmadı. Nə tənqidin miqyasını azaltmadı Azərbaycan hökuməti barədə, nə araşdırmaların qarşısını almadı. Əksinə, daha çox jurnalist Azərbaycan hökuməti barədə daha çox araşdırma elədilər. Ona görə mən hesab edirəm ki, azadlıq bizim azadlıqda qalmağımız Azərbaycan hökuməti üçün daha az bəlkə problem yaradardı, nəinki bizim həbsdə olmağımız. Bu, Azərbaycan hökumətinin atdığı ağılsız addımlardan biri idi və İlqar Məmmədovun həbsdə saxlanması da ağılsız addımlardan, yenə də ağılsız, davam edən ağılsızlıqlardan biridir. Və başqa məhkumların da o cümlədən. Çünki həbsxana Azərbaycandakı mövcud ədliyyə sistemi elədir ki, artıq həbslər də adiləşib və artıq həbs olunan adamlara çox adi baxırlar. Və əksinə, onlar hökumət belə həbslərlə hansı ziyanı vurduğunun da fərqində deyil, ümumilikdə cəmiyyətə, dövlətə vurulan ziyanın fərqində deyil. Çünki insanlar savadlı, həyatında çörək pulusunu yaltaqlıqla, yalanla deyil, düz işlə, əməllə qazanan adamların da həbsə girdiyini görəndə artıq yəni insanlarda dürüst yaşamaq üçün stimul azalır və insanlarda o stimulu qoruyub saxlamaq lazımdır əslində. Təsəvvür edin ki, belə bir diyaloq deyim də sizə ki, həbsxanada kiminləsə danışırsan, deyirsən ki, kitab oxumaq vacibdir, savad almaq vacibdir, deyirlər. Onlar da çevirib deyir ki, aldız gördük də. Bax belə. Bu da Azərbaycan hökumətinin Azərbaycan xalqına, millətinə və deyək ki, bundan sonraki perspektivinə, Azərbaycan xalqının perspektivinə verdiyi töhfə.